geçti daha. Tükenip gedirik bugün sabaha. Çekti köhlerini kocalık şaha. Alah boynumuza gel kişi kimi. Ömür evvel ahır gidecek bada. Her şeyi kurban ver bir temiz ada. Gelişli gedişli koca dünyada. Yaşa kişi kimi. Öl kişi kimi. Səhv edə bilərik həyatda hərdən. Ağılla ayırt et xeyri şərdən. Ər kimi qısa sal yağı düşməndən. Bağla sən mərdə də bel kişi kimi. Əməllər xeyrxah, əməllər çirkin. Çalış yol tapmasın qəlbinə hər kin. Qarşında diz çöysə düşmənin bir gün. Ona da sən uzat əl kişi kimi. Bu dünya meydandı min bir oyuna. Bəzən mühtac edir qurdu qoyuna, elin kədərinə, elin toyuna, ağla kişi kimi, gül kişi kimi. Sözündə möhkəm ol, rəftarda incə, rahatlıq axtarıb qısılma küncə, namərd körpüsündən rahat keçincə, qoy sənə aparsın sel kişi kimi. Deməyin bezdirər hafiz baxışı, yayın məşəqqəti, yazın yağışı, Elə ki ömrünün yetişdi qışı, onda öz işini bil kişi kimi.